Salam əziz izləyicilər. Bu gün sizlərə qatıq tərkibli bir xörək bişirəcəm. Qış aylarında ən çox istifadə olunan, şəfa mənbəyi kimi bilinən, tam bir vitamin tərkibli bir xörəkdir. Bu xörək üçün bizə lazım olan ərzaqlar: 2 soğan, 2 kartof, 2 yerkökü və 2 diş sarımsaq. Soğanı və sarımsağı xırda-xırda doğradıqdan sonra bişirəcəyim qazanın içərisinə bir qədər yağ əlavə edirəm. Soğan və sarımsağı bir qədər qovuracam. Kartofları da küp-küp doğrayıram. soğanların üzerine bir qədər duz əlavə edirəm ki, soğan tez yumşalsın. Daha sonra kartofları əlavə edib bir qədər qovurduqdan sonra üzərinə qaynar su əlavə edəcəm. Və su qaynadıqdan sonra üzərinə bir armud stəkanın başı yarım çuq düyü əlavə edirəm. Uzun və ya yumru düyü fərq etməz. Daha sonra torkadan keçirdiyim yer kökünü üzərinə əlavə edib qaynamağa qoyuram. Xörəyin üzərinə tökəcəyim qatı qarışığını hazırlayıram. Hardasa yarım kilo qatığın üzərinə bir ədəd yumurta, bir xörək qaşığı un və 1-2 dilim limon sıxıram və yaxşı-yaxşı qarışdırıram. Yaxşı qarışdırdıqdan sonra üzərinə bir stəkan soyuq su əlavə edirəm, yenədə qarışdırıram. Ərzaqlar yaxşı bişdikdən sonra qatıq qarışığını xörəyin üzərinə əlavə edəcəm. Ancaq ki, birinci xörəyin suyundan bir qədər qatığın üzərinə əlavə edib yaxşı-yaxşı qarışdırıram. Belə etməsək, əgər o zaman qatıq çürüyəcək. Ona görə də bu formada etmək lazımdır. Xörəyin üzərinə əlavə edirəm, az-az əlavə edirəm və bir tərəfdən də xörəyə qarışdırıram. kənarda bir qədər yağ əridib üzərinə 2 xörək qaşığı nanə, quru nanə əlavə edirəm və xörəyin üzərinə əlavə edib ocağın üzərindən götürəcəm. Tam vitamin tərkibli, həlimli bir xörək oldu. Mütləq sınayın siz də, əziz izləyicilər. Kanalıma abunə olmağı və bəyənməyi unutmayın. Hələlik